Layihələndirilən yaşayış məhəlləsi Laçın şəhərinin cənub-qərb hissəsində 16,3 hektar ərazidə planlaşdırılıb. Ərazidə müasir tipli yaşayış binaları və şəhər sakinlərinə xidmət göstərəcək idman kompleksinin yerləşdirilməsi nəzərdə tutulub. Təklif layihəsində binaların memarlıq kompozisiya həlli və yerləşməsi, ərazinin reliefi, demografik tələbləri, sosial, məişət və sanitar xüsusiyyətləri nəzərə alınaraq hazırlanıb. Yaşayış binaları üzrə ümumi 462 ədəd olmaqla 45 ədəd bir otaqlı, 126 ədəd iki otaqlı, 180 ədəd üç otaqlı və 108 ədəd dörd otaqlı mənzil nəzərdə tutulub. Məhəllədə 1630 nəfərin yaşaması planlaşdırılıb. Məhəllədəki idman sağlamlıq mərkəzində fərqli idman sahələri və üzgüçlük hovuzu ilə birlikdə iaşə obyektləri, inzibati və digər köməkçi sahələr yerləşdirilib. Bunlarla birlikdə yaşayış məhəlləsində ticarət obyekti, açıq idman meydançası, uşaq əyləncə və istirahət sahələrinin yaradılması nəzərdə tutulur. Prezident İlham Əliyev son tamamlama işləri aparılan idman kompleksi ilə tanış oldu. Ölkəmizin hər bir güşəsində yaradılan, ən müasir avadanlıqla təchiz edilən bu cür idman infrastrukturu gənclərin müxtəlif idman növlərinə marağının artmasına, əhalinin sağlam həyat tərzinə cəlb olunmasına hər tərəfli şərait yaradır. Prezident İlham Əliyevin iştirakı ilə ölkə ərazisində reintroduksiya layihələrinin həyata keçirilməsi çərçivəsində rayonun ərazisinə boyunlarına bağlanmış xüsusi siqnal ötürücü xaltalarla təchiz olunmuş Şərqi Qafqaz turlarının və şahin quşlarının təbiətə buraxılması mərasimi oldu. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev məlumat verdi ki, Şərqi Qafqaz turları məməlilər sinifinin cüt dırnaqlılar dəstəsinə aid olan heyvan növləridir. Ölkəmizdə Böyük Qafqazın cənub və şərq yamaçlarında daha geniş yayılıb. Əsasən, dəniz səviyyəsindən 1000-3000 metr hündürlükdə yaşayırlar. Ölkəmizdə bu heyvanların sayı 7-8000 başdır. Onların fəallığı mövsümdən və yem bazasından asılı olaraq dəyişə bilər. Vaxtilə bu heyvanlar Kiçik Qafqaz dağlarında da yaşasalar da, sonradan həmin ərazidə nəsil tükənib. Qeyd edək ki, adı qırmızı kitaba düşən şahin quşları Qətərdən Azərbaycana gətirilib. Bundan öncə də 200 ədək şahin quşu Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Qətər Dövlətinin proqramı çərçivəsində ölkəmizin bioloji müxtəlifliyinin inkişafına dəstək məqsədi ilə Xızı, Siyəzən və Şabran rayonları ərazisində vəhşi təbiətə buraxılıb. Yes.
Ne, Augusta. Dövlətimizin başçısına xatirə hədiyyəsi təqdim edildi. İlk olarak 28 may müstəqillik günü münasibətilə Azərbaycan xalqını təbrik edirik və Azərbaycan xalqına çiçəklənmə, xoşbəxtlik arzu edirik. Eyni zamanda zati ailələri Cənab Prezidentə bizə onunla bir yerdə bu tədbirdə iştirak etmə şərəfini verdiyinə görə təşəkkür edirik. 3 ildən artıq bir müddət ki, biz bu kampaniyanı həyata keçiririk. Şahin quşlarını təbiətə buraxırıq və bizim əməkdaşlığımız gələcəkdə daha da genişlənəcək. Laçın rayonu işğaldan azad olunduqdan sonra 2022-ci il sentyabrın 5-8 tarixlərində Laçın rayonu ərazisində monitoring aparılıb. Monitoring zamanı Laçın şəhəri ərazisində 10 müxtəlif yerdə olmaqla ümumilikdə 13 hektar yaşıllıq sahəsinin, əvvəlki Laçın dəhlizi ərazisində isə 444,8 hektar meşə sahəsinin yanması faktı müəyyən edilmişdi. Yaşıllıq sahəsinin yandırılması nəticəsində 7135 ədəd müxtəlif cinsli, müxtəlif diametrli, kök üstə yaş halda bioloji inkişafda olan ağacların sıx örtülü meşə sahəsinin yanaraq məhv edilməsi faktı aşkar edilmişdi. Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə su ekosisteminin bərpası istiqamətində 32 mindən artıq çəki, qızıl balıq və qızıl xallı forelin Həkəri çayına buraxılması mərasimində iştirak etdi. Prezident İlham Əliyevə nadir və həssas növlərin artırılması və populyasiyalarının bərpası istiqamətində 30 ildən sonra ilk dəfə Qarabağ və Şərqi Zəngəzurda fauna və flora növlərinin tədqiqi, Ulu Öndərin 100 illiyinə həsr olunan Qırmızı Kitabın 3-cü nəşri ilə bağlı görülmüş işlər və gələcək perspektivlər barədə məlumat verildi. Bildirildi ki, ötən dövr ərzində işğaldan azad edilmiş ərazilərdə fauna növlərindən 33 baş ceyranın öz tarixi areallarına qaytarılmasına nail olunub. Vurğulandı ki, 30 ilə yaxın işğal dövründə ekoloji tarazlığın pozulması, regiona xas olan növlərin yaşama yerlərinin fragmentləşməsi kimi negatif halların aradan qaldırılması üçün təbii bərpa prosesinə dəstək məqsədli fəaliyyət davam etdiriləcək. İşğal dövründə tamamilə məhv edilmiş hidrometeoroloji müşahidə və ekoloji monitoring şəbəkəsinin yenidən qurularaq modernləşdirildiyi qeyd olundu. Ərazidən axan əsas çaylar üzərində 11 avtomat hidroloji, Şuşa, Ağdam, Füzuli, Kəlbəcər və Zəngilan rayonlarında 5 avtomat meteoroloji, Zəngilan rayonundakı Ağıllı kənd ərazisində avtomat agrometeoroloji, həmçinin transsərhəd ərazilərdə radiasiya fonunun nəzarətdə saxlanılması məqsədilə avtomat radioekoloji stansiyalar quraşdırılıb.
Bununla yanaşı işğaldan azad edilmiş ərazilərdə formalaşan bərk məişət tullantılarının idarə edilməsi istiqamətində görülən işlər barədə məlumat verildi. Bu ərazilərdə tullantıların müasir standartlara uyğun idarə olunması üçün xüsusi təyinatlı texnika və abadanlıqların alındığı və regional strategiyanın hazırlandığı diqqətə çatdırıldı.